Aziz izleyiciler, bu da yerine çalışayım, ben size sabahınız xeyir deyim. Çünkü biz səhər tezden 4-5-20 dakika kalır. Biz hal-hazırda, bak, məkandayım. Bizim məqsədimiz əsas ovun qaydalarını və ov vaxtı necə davranmaq lazımdır. Onları sizə göstərək. Çox belə sevindiricidir ki, Azərbaycanda subataqlıq quşlarına və əlbəttə ki, bildirçin ovuna ov açıq elan olundu. Və bunu nəzərə alaraq biz də belə dedik, heç Bakıya getməyək. Gələk elə buradan bir dənə də veriliş çəkək, üzü sonra bütün bu hazır vəziyyətdə, yəni siz tamaşaçılar üçün yaxşı olsun deyə Bakıya yoluna. Çoxlarınız bu dəqiqə gözəl belə o yatağınızda yatmışsınız, ancaq ovçular bax bu vaxtları ova çıxırlar. Çünki ovu iki vaxt edirlər, bir səhər-səhər, bir də axşam. Yəni təxminən səhər saat 6-dan 10-a 11-ə qədər sonra ovçular çıxır sahilə və ardaca saat 5-dən başlayaraq bir də axşam 7-yə, yəni baxır havanın qaranlıq olmasını. Gecələr subataqlıq ərazilərində quş ovlamaq qəti qadağandır. Çünki əgər ovçu çox gecə, yəni suda olarsa, adi su hövzəsində yanan bir işıq o gecə vaxtı orada gecələməyə gələn quşların o ərazini tərk etməsi ilə nəticələnir. Çünki su quşları axşam qaranlıqlarında həmin o yerlərə düşmək istəyəndə o işığı görür və bir növ özlərinə təhlükə kimi qəbul edirlər və əlbəttə ki, bu da həmin o subataqlı quşlarına quşların gəlməsinin bir növ qarşısını alır. Onun üçün də lazımdır ki, axşam gün batdı, əgər siz su hövzəsində durmuşsunuzsa, sudan çıxmaq lazımdır kənara. Biz indi gedirik ova, yəqin ki, qismətinizdə varsa nəyəsə ovlayarıq. Biçildik, bizi izləyin. Mən həmişə deymişəm və deyirəm də, ASTV-də çöl adamı macəra axtarışında daha da maraqlıdır. Biz bu ildən başlayaraq, bu mövzudan başlayaraq sizə ov və balıçılıq haqqında da ətraflı məlumat verəcəyik. Əziz izləyicilər, bilirəm ki, çoxlarınız gözləyirsiniz ki, görən çöl adamı ovu ovlaya bildi ya yox. Mən həmişə demişəm ki, fərq etməz. Ən əsası ovda olmaqdır. Bax, gecə saat 4-də durursan, 5-də suda olmalısan, yəni əsasən bu qış aylarına getdikcə bu gecə daha da uzanır, günüz qısalır. Onun üçün də baxmayaraq ki, 1-24 saat ərzində haradasa 3 saat yatırsan, ancaq ova gələndə bütün o yuxusuzluq, o yorğunluq insanın belə deyək də, orqanizmini tərk edir. Bax, bu gözəl səhərin açılması, o quşların səhər-səhər uçması və ovçunun o quşları ovlaması bir növ insanda bir rahatlıq və gümrahlıq yaradır. Ta qədim zamanlardan nəinki Azərbaycanda, bütün dünyada ovçuluq bir belə deyərdim də, düzdür, haradasa insanların qida mənbəyi olub, ancaq hal-hazırda mən əsl ovçuları, mən ovçu deyəndə çox xahiş edirəm, səhv salmayın, mən əsl ovçuları nəzərdə tuturam. Əsl ovçular üçün bu bir növ dincəlmək növüdür.
Yenə də qeyd edirəm, çox əziyyət çəkirsən, elə olur yağışlı gündə, qarlı gündə, soyuq havada, ancaq bütün bu çətinliklərə baxmayaraq, ovçular ovda dincəlir. Mən yenə deyirəm, insanlar var ki, bəziləri görürsünüz gedir, kafe, restoranlarda oturur, kimsə, bilmirəm, hansısa stol üstü oyunlar oynamaqla dincəlir, amma əsl ovçular məhz ovda dincəlir. İlk dəfədir mən burada oluram, demək olar ki, sahilə yaxın bir yerdir. Yəni, əsasən də o göldə su çox olanda quşlar özlərini o dayaz yerə, daha çox yem, qida çox olduğu üçün dayaz yerlərə gəlirlər. Və bura gəldiyim, burada olan şəraiti görəndə mən özüm özlüyündə suyun içərisində var, belə bir şərait qurmaq, bax, qupquru. Hətta burada bir dənə belə də deyim, kiçik nə atılan, biz atılan patronların o gilizlərini də topluyuruq. Çünki onu saxlamaq olmaz burada. Bir növ o atılan patronların gilizlərinin suda qalması, günək çıxan vaxtı verdiyi parıltı quşları bir növ o ov məkanından kənara aralır. Onun üçün də burada o qədər səliqə səhman var. Təxminən bir 300 metrdən artıq bir gözəl bir yol açıb ki, bura gələn ovçular daha rahatlıqla ova gəlsinlər. Burada hər gələndə yenə gəlmək istəyirsən. Çünki burada ovun çoxluğu önəm daşımır. Burada əsas o prosesdir. Hansı ki, sən gizlənirsən, quş gəlir, atırsan, sonra gedib onu götürsən. Bax, bu özü böyük bir prosesdir. Bax, bunun özü dincəlməkdir. Bax, 3 saatdır mən ayaq üstü durmuş. Yəni, əyləşmirəm. Nəyə görə? Hava təmiz, səhər açılır. Burada hansı quşlar uçmur? Qaran quşlardan uçmuş bütün o Misir vağı, adi vağ, o nə bilim, hətta bir neçə dənə ququşu gördük. Yəni, sarı su Azərbaycan ərazisində ən böyük, belə deyək də, o fərqliliyə seçilən bir təbii göldür. Çünki Azərbaycan ərazisində ən böyük təbii göl sarı sudur. Məhz bu sarı suda yaradılmış bu təsərrüfat məni çox özünə cəlb etdi. Yəqin ki, digər təsərrüfatlarda da bizim ov çəkilişlərimiz olar. Ancaq mən, bax, bu yerlərə yenə də qayıdacağım. Çünki ilk gündür ki, bu il, 2023-cü ildə mən ova gəldim. Ovumuzu ovladıq. Və burada hansı quşlar var? Mən birazdan indi biz yekunlaşıb sahilə çıxanda, mən orada burada olan quşlar haqqında sizə məlumat verəcəm. Və təxminən il ərzində sarı su, ovçuluq təsərrüfatı, yəni sarı su gölü, nə qədər quş qəbul edir, yəni miqrasiya vaxtı burada nə qədər quş olur, onların haqqında da məlumat verəcəm. Siz də gəlin, qanun çərçivəsində ov-ovlayın, silahlarla düzgün davranın, diqqət etsəz, məndən başqa bu çardaqda heç kəs yoxdur. Bir, bizim bələdçi Ramil qardaşdır, o da lazım olan vaxtı yaxınlaşır mənə, hansısa bir çətinlik varsa onun haqqında öyrənir və o çətinliyi aradan qaldırır. Yaxşı olar ki, ova gələndə bir, bax belə ov yerində tək durasız. O həm təhlükəsizliyi üçün, həm də sizin sağlamlığı üçün çox önəmlidir. Və ov vaxtı ov yerində siz olanda iki ovçunun biri-birindən təxminən 500 metr məsafədə yerləşməsi bu mütləqdir. Çünki çoxları bilmir ki, hətta seçmə suda ya buzda belə dəyib ötürmə qüvvəsinə malikdir. Onun üçün də çalışmaq lazımdır ehtiyatlıla. Çöl deyik biz izləyir. Siz ASTV-ni izləyin, çöl adamın macəra axtarışında və çöl adamı haralarda ovovlayır, balıq tutur, hansı abidələrimizi, hansı gözəl təbiətimizi çəkir, hamısı haqqında məlumatınız olacaq. Biz çöl deyik.
Aziz izleyiciler, biz burada ilk günümüzü yekunlaşdırıb. Yəqin ki, ikinci gündə burada olacağıq. Çünki 6 aydan çox bir vaxt gözləyirdik ki, o mövsüm açılsın. Biz gələk ova, ova ovlayaq, çəkək və siz efir vasitəsilə bizi izləyəsiniz. Burada danışmağımın ən əsas məqsədi heç bir ovçuluq təsərrüfatında, yəni bax, mən nəzərdə tuturam su bataqlıq quşları olan ovçuluq təsərrüfatları belə bir səliqə görməmişəm. Doğrusunu deyim, mən bunu deməyə bilmərəm. Deməsəm doğru çıxmaz. Çünki təxminən 400 metr məsafəni biz quru torpaq arasında bir kanalla gedib su məkanına çıxırıq. Və burada xüsusi belə bir yer hazırlanıb, qayıqların rahat dayanması üçün. Bu ilk növbədə bura gələn ovçuların belə deyək də rahatlığı üçün nəzərdə tutulur. Çünki bax, diqqət etsəz mənim geyimimdə, mən heç bir çəkmə geyməmişəm. Rahatça bax buradan minirəm qayığa və 300 metrdən sonra mən oluram o məkanımda. Bunu deməkdə ən başlıca məqsədim, yəni o ovçuluq təsərrüfatlarında ora gələn ovçular üçün bu şəraiti yaratmaq lazımdır. Biz çöldəyik, bizi izləyin. Biz bu ova gələndə qərara gəldik ki, ov haqqında az da olsa sizə məlumat verək. Bizdə Azərbaycanda çoxlu sayda ovçular var ki, ova yeni başlayırlar. Mən məsləhət görürəm ki, o ovçular ilk öncə profesional ovçularla ova gitsinlər və ov haqqında biliklərini artırsınlar. Deyərdim ki, öyrənsinlər. Ta qədim zamanlardan ov insanların qida və geyim əldə etmək üçün bir mənbəy olubdur. Biz indi bura gəlməkdə bizimlə təlim keçmək məqsədimiz yoxdur. Sadəcə olaraq gördüklərimizi, ovladıqlarımızı çəkib sizə göstərməkdir. Və nə də ki, qida əldə etməkdir. Biz sadəcə olaraq ovun qaydaları haqqında danışmaq istəyirik və ov vaxtı, ov məkanında özünü necə aparmalısın. Bunun haqqında məlumat vermək istəyirik. Onun üçün də biz gəldik, bax bura. Ovun da öz qaydaları var. Yəni, su bataqlıq quşlarının öz qaydaları var. Çünki su bataqlıq quşlarının içərisində elələri var ki, onlar qırmızı kitaba düşübdür. Onlardan mən sadəcə, bax, ördək nəsli içərisində seçə bilərəm mərmər cürə və qızıl qazları. Çünki bunlar həqiqətən Azərbaycanda, yəni Azərbaycan ərazisində qırmızı kitaba salınmış quşlar siyahısındadır. Bu quşları ovlamaq olmaz. Yeni ovçulara tövsiyəm. Nəyə görə mən sizə məsləhət gördüm ki, profesional ovçularla siz ova gedib ovun qaydalarını və o ev ov quşlarını tanıyasınız. Burada bunu deməkdə məqsədim var. Çünki hər uçan, hər qaçan heyvana, quşa atəş açmaq olmaz. Bunun üçün çalışın, silah əldə etməmişdən öncə, bax bunları bir öyrənin, bunlar haqqında məlumatlar toplayın. Yazda hansı quşları ovlamaq olar, payızda hansı quşları ovlamaq olar. Ümumən, quş səmada olduğu vaxtı siz seçməlisiniz ki, bu hansı növə aid olan quşlardır. Bunu əsasən profesionallar bilir. Yəqin yeni o kova başlayan vətəndaşlarımız da bunun haqqında ətraflı məlumat toplayırlar. Bunun üçün Ekologiya Nazirliyi böyük işlər görür. Tez-tez bax, mütəmadi olaraq sosial şəbəkələrdə, hətta efir vasitəsilə gedən o filmlərdə belə qeyd edirlər ki, bu quşları ovlamaq olar, bunları ovlamaq. Mən burada söhbətimi dayandırıb, vaxt 6-ya 15 dəqiqə qalıb, təxminən 1 saat, 1 saat yarım ov edəcəyik. Çünki qaranlıq düşdü, qaranlığın çökməsi ilə biz su hövzəsini tərk edirik. Biz söyləyik, bizi izləyin. Biz çalışacaq bu ov mövsümü ərzində, ov haqqında, hətta balıqçılıq haqqında da sizə məlumatlar verək. Lazımdır ki,
Hasta verir deyirsiniz. Hasta verir de çöl adamın daha da maraqlı olur. Aziz izleyiciler, bak böyle de bizim o mezaramız başa çatır. Çok razı kaldım, doğrusu demindi. 2 tane güllü tovladık. Bugün alınmadı, yani seher alındı ancak gün orta alınmadı. Onun için de biz burada helalik, ov maceramızı başa vururuz. Bizi karşıda neçe neçe maceralar gönderir. Bak bu Hərbi Ovçuluk İttifakı'nın əməkdaşlarına, hamısına bunlara təşəkkürümü bildirirəm, minnətdarım. Çox sağ olsunlar bu insanlar həqiqətən də ovçuların daha belə vaxtlarını asudə keçirmək üçün əllərindən gələn edirlər və buradakı səliqəyədə söhbət ola bilməz. Bax beləcə əziz dostlar, ASTV-ni izləməyi unutmayın. Mən həmişə demişəm, deyirəm və deyəcəm də, çöl adam macera qarşısında daha da maraqlı olur. Onun üçün də siz ASTV-ni izləyin. Əgər ASTV-ni izləsəniz, Azərbaycanın təbiəti ilə, onun heyvanlar aləmi ilə, onun su hövzələri ilə, onun ovçuluq təsərrüfatları ilə, dağları ilə, şəlalələri ilə, hamısı ilə yaxından tanış olasınız. Biz çöldəyik, bizi izləyin.